İstər tanısınlar, istər tanımasınlar. Ölkənin dörd bir tərəfindən vətəndaşlar ordumuzda xidmət edən əsgərlərə məktub və bağlamalar göndəriblər. Gələn məktubları oxuyan əsgərlər həm qürurlandılar, həm də duyğulu anlar yaşadılar. Əsgər, səni tanımasan belə, sən də bu vətənin oğlusan. Hansısa ərazidə xidmətdə olduğunu bilirəm. Amma sən əsgər adamsan, deməli bizim üçün əlindən gələni edirsən, yaxşı ki varsan. Azərpoç maraqlı missiya yerinə yetirib. Qurum Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaranmasının 100 illiyinə həsr olunmuş Əskərə Məktub adlı aksiya keçirib. Aksiyanın məqsədi Azərbaycan vətəndaşının öz əskərinə və ordusuna ehtiram və diqqətini Azərpoç vasitəsilə çatdırmaq, həmçinin insanları məktub yazmağa təşviq etmək idi. Bu gün münasibəti ilə Azərbaycanın Milli Poçt operatoru qarşısına məqsəd qoydu ki, xidmət göstərsin, pulsuz xidmət göstərsin və bu pulsuz xidmət sayəsində Azərbaycan vətəndaşının öz ordusuna ehtiramını, sevgisini, inamını öz məktubları və bağlamaları ilə çatdırmasını təmin etsin. Sözləriniz ağ kağız üzərində əbədi həyat qazansın şüarı ilə təşkil olunan aksiyanın iştirakçıları cəbhədə xidmət edən əsgərlərə öz arzularını çatdırıblar. Tərtərdə yerləşən N saylı hərbi hissədə məktub və bağlamaları alan əsgərlərin sevinclərinin həddi hüdudu olmayıb. Tanımadığım adamı mənə qarşı bu qədər gözəl sözlər deməyə adamı sevindirir, qəribə hisslər yaradır. Mən də bütün cəmaata, Azərbaycanın bütün vətəndaşlarına deyirəm ki, rahat olsunlar, biz onları layiqincə qoruyuruq. İlk öncə bunları bizə göndərənlərə çox sağ ol deyirəm. Bu məktubu oxuduqdan sonra çox gözəl hisslər keçirdirəm. Qürurlanmam ki, beləncə bizi yada salırlar. Paytaxtda 2 gün ərzində keçirilən aksiya zamanı 200-dən artıq məktub və bağlama cəbhə bölgəsində xidmət edən əsgərlərə çatdırılıb.